Avqustun 19-unda Rusiya Federasiyasının prezidenti Vladimir Putin fəxri xiyabana gələrək xalqımızın ümumili lideri, müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzar önünə əklil qoyub. RTV Azərtajı istinadən bildirir ki, görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın da xatirəsi anılıb, məzar üzərinə gül dəstələri düzülüb.